Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Hər ayın sonuncu günü amnistiya üçün adlar təqdim edirik. Ombudsman Elmira Süleymanova belə deyib. Bu günədək Azərbaycan Ombudsmanının amnistiyaya təqdim etdiyi adlardan 638-i əfvə düşüb. Bunu jurnalistlərə açıqlamasında Ombudsman Elmira Süleymanova deyib. Onun sözlərinə görə, Azərbaycan yeganə ölkədir ki, qısa müddətdə 11 amnistiya aktı, həm də 64 əfv sərəncamı imzalanıb. Sonuncu əfvdə bugünədək olan ən çox adam 624 nəfər əfv olunub. Onun 72-sini Ombudsman təqdim etmişdi. Ümumiyyətlə, hər ayın son günü mütləq şəkildə amnistiya üçün adlar təqdim edirik deyə Ombudsman Elmira Süleymanova bildirib. Amerika Birləşmiş Ştatları Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Şurasını tərk edib. Amerika Birləşmiş Ştatları BMT-nin İnsan Hüquqları Şurasını tərk etməyə qərar verib. Bu barədə Amerika Birləşmiş Ştatlarının BMT-dəki daimi nümayəndəsi Nikki Haley bildirib. Amerika Birləşmiş Ştatları rəsmi olaraq BMT-nin İnsan Hüquqları Şurasını tərk edir deyə Nikki Haley Dövlət Departamentinin mətbuat konfransında bildirib. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Mark Pompeo isə Amerika Birləşmiş Ştatları İnsan Hüquqları Şurasının ölkənin milli maraqlarını pozduğunu vurğulayıb. Nikki Haley artıq bir ildən çoxdur ki, bu təşkilatda islahatlar həyata keçirməyə çalışır. Əgər təşkilat bizim və müttəfiqlərimizin milli maraqlarını pozursa, biz onun üzvü olmaqdan imtina edirik deyə Pompeo qeyd edib. Avropada yaşayan bir qrup azərbaycanlı Almaniyanın Münxen şəhərində siyasi məhbusları azadlıq aksiyası keçirib. İyunun 19-da Avropada yaşayan bir qrup azərbaycanlı mühacir Almaniyanın Münxen şəhərində aksiya keçirib. Müsavat AKM Bayern koordinatorluğunun təşəbbüsü ilə keçirilən aksiyada 50-yə yaxın şəxs iştirak edib. Onların arasında Müsavat, Azərbaycan Xalq Cəbhəsi Partiyası, digər siyasi partiyaların üzvləri, eləcə də jurnalistlər olub. Aksiya iştirakçıları siyasi məhbuslara azadlıq şüarı səsləndiriblər. Azərbaycandakı problemləri alman dilində yazılmış plakatlarla ictimai çatdırmağa çalışıblar. Bugün mərhum prezident Əbülfəz Elçibəyin yubileyi ilə bağlı tədbir keçirilib. Ən Əbülfəz Elçibəy ümumiyyətlə Azərbaycan tarixində müsbət bir şəxsiyyətdir. Həmişə var. Bayaq burada Cəmil bəy deyəndə nə qədər Azərbaycan varsa Əbülfəz Elçibəy də var. Allah nə rəhmət eləsin. Görüşdük. Vurğun bəy burada iştirak edir, həmin görüşün iştirakçısıdır Vurğun bəy. Görüşdük. Gənclik metrosunun yaxınlığında bir mənzildə Neyse, orada tanış oldum. Ben deyim ki, evet, ilk görüşten ben... Diyebilirim ki, Əbülfəz Bey'in 80 illiyi silsiləsindən ilk böyük tədbirdir və çox yaxşı ki, adeyir hərəkatı. Əbülfəz Bey'in 80 illiyi ilə bağlı bir gözəl tədbiri düzənlədi. Çox anar dostumuz, yaxşı məruzə ilə çıxış elədi. Məruzə ətrafında Əbülfəz Bey'in keçdiyi həyat yolu ilə bağlı çox maraqlı fikirlər səsləndirildi, xatirələr səsləndirildi və mən hesab edirəm ki, Əbülfəz bəy 20-ci əsrdə Azərbaycan tarixinin, Azərbaycan millətinin yetişdirdiyi ən böyük fikir adamlarından, ən böyük ziyalılarından, ən böyük dövlət adamlarından və böyük demokratlarından biridir və Əbülfəz bəyin 80 illiyinin bu formada keçirilməsi, yəni ki, bilavasitə xalq tərəfindən, ictimai siyasi kəsim tərəfindən keçirilməsi təsadüfə deyil. Bütün həyatını millətə həsr eləmiş bir adamın yubileyindən söhbət gedir. Əbülfəz bəy tarixi müəyyən mərhələsində onun yaradıcısı kimi çıxış edirdi və ona belə münasibətdə təsadüfə deyil. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.